kömək istəyirik. Oğurluq eləyək, banditlik eləyək, nə qayıraq, yaşamayaq mı, öləyək mi, acından öləyək mi? Banditlik eləyək, oğurluq eləyək, başqa yol, nə yol göstərirsiniz bizə? Naxçıvan Muxtar Respublikası Şərur rayonu Yayıcı kənd sakini Çingiz Məmmədov Bakıda Xəzər rayonu Binə qəsəbəsində yaşayır. O deyir ki, Bakıda evi olsa da qeydiyyata düşə bilmir və bu onun üçün böyük çətinliklər yaradır. Prezident administrasiyası önünə gələn şikayətçi qeydiyyat məsələsinin həlli üçün kömək istəyir. Qeydiyyatım mənim yoxdur. Naxçıvan qeydiyyatıyam. Hara gedirəm? Belə deyə, xarici dövlət kimi burada yaşayıram. Nə sənədə gedirəm, asan xidmətə gedirəm, deyirlər yoxdur. Bir dənə şəxsiyyət vəsiqəsi üçün 200 manata mənə başa gəlir. Gedirəm bileti ora gedib gəlmə, bu da mən işlədiyimdən uyğun gəlmir. Su çəkirlər, su yoxdur. Nə hansı quruma gedirəm, belə deyək. Elə bir ki, mən başqa bir dövlətdən gəlmişəm və ya planetdən gəlmişəm. Mənə belə deyək, yaşayış sıfıra bərabərdir. Uşaqlarım gedirəm məktəbə düzətməyə, sənədləri 50 manat, 5 manat, müftə sənədsə 50 manat verirəm müvəqqəti yerdən bir qeydiyyat ora-bura. Mən xahiş edirəm ki, mənim neçə dəfə gəlmişəm bura prezidentin də qəbulunə düşməyə qoymurlar, düzdür, qəbulə düşməyə. Dururam burada, çıxıb gedirəm. Mənim xahişim odur ki, məni qeydiyyata alsınlar bura. Evim də var, amma heç nəzə, elə çağısı, elə ki, havada yaşayıram. Bura dördüncü dəfəm gəlmişəm, bir 10 dəfəm faks yazmışam bura prezident fonduna, cənab prezidentin prezident aparatına nə cavab verirlər, nə bir şey, heç nə deyirlər. Gedirəm ora, qabağıma bir seycant çağırdılar. Deyirəm ki, mən bu seycantı binədə də görürəm. Hər yerdə bizim polislərə mən onlara bir sözüm yoxdur. Amma mən seycantı görməm. Seycantı görəsə olsam, evdə burada qonşumda da seycant var. Deyirəm, qardaş, mənim dərdimdir. Ona qəbul eləmirlər də, nə deyim, heç səsimizə heçdən yoxdur. Prezident administrasiyası önünə gələnlərdən biri də Cəbrayıl rayonundan məcburi köçkün olan Hüseyn Haqverdiyevdir. Onun sözlərinə görə çox acınacaqlı mənzil şəraiti var. Belə ki, o iki az yaşlı uşağı ilə birlikdə qazanxanada məskunlaşıb. Dəfələrlə aidiyyatı qurumlara müraciət edən şikayətçi evlə və daimi işlə təmin olunmasını xahiş edir. Çox şəraitsiz, rütubətli, şəraitli bir yataqxanada əvvəl qazanxana olub, yataqxana qazanxanası olub, oranı sonra ev eləyib yataqxanada məskunlaşıram. Orada belə çox ailələr yaşayır, amma hal-hazırda mənim özümün şəraitim çox dözülməzdir. Mənim istəyim cənab prezidentdən, Qaçın Komitə sədri Rövşən müəllimdən istəyim, xahişim odur ki, hətta yalvarıram da onlar üçün, mənə iki şey istəyirəm mən, çox şey istəyirəm, iki şey. Mənə Qobu Park 3 yaşayış kompleksində ev versinlər, mənə ora köçürsünlər. Yəni, məcburi köçkünəm, mənə bir də cənab prezidentdən, Mehriban xanımdan, vitse prezidentimizdən xahişim, istəyim odur ki, yalvarıram onlara ki, mənə işlə təmin eləsin. Məni iki körpə oğul vətən oğul atasıyam, gələcəyin ki, əsgərinin atasıyam. Məni məşğulluğa göndərməsinlər. Məşğulluq mənə 250-350 manatlıq işlər təşkil edir. O əmək haqqı ilə mən dolana bilmirəm. Mənim ailə vəziyyətim çox ağırdır, ailə şəraitim çox ağırdır. Burada nə var ki, çox şey istəmirəm ki, bir vətəndaş kimi ev istəyirəm. Qobu Park 3 yaşayış kompleksində 3 otaqlı ev istəyirəm. Bu da mən məcburi köçkünəm, bunun üçün istəyirəm. Və bir də iş istəyirəm, işlə təmin olunmağımı istəyirəm. Bu qədər şey istəyirəm. Mən başqa nə istəyirəm ki? Gələcəkdə səhər o bir sürü günləri mənim oğullarım böyüyəndə əskər aparacaqlar. Gedəcək əskər. Necə gedəcək? Makron verməşir yeyə gedəcəklər. Mən də istəyirəm ki, mənim də övladlarım gümrah olsun. Mən də yaşamaq istəyirəm. Mən də övladlarım da yaşamaq istəyir. Biz də yaşamaq istəyirik. Biz belə sürünmək istəmirik axı. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.